Vay, kalan mıydı? Ortam boşaldı. Ortam boşaldı. Söndür o sarkıcı da. İstesin benimle bir yerde ortada kesin bir yüz alacağım. Beyler biraz bir ödeme. Biraz kenara. Kardeş otara da girmek istiyorum. Emre yakışıyor. Yani hami Sarışını söndü. Canım ben, bura bakın. Lazım millet ver. Ha, yeterlidir. Mətbuat nümayəndələrinə çox təşəkkür edirəm. Azərbaycandakı prezident seçkilərinə belə diqqət yetirdiklərinə görə bu günləri ölkəmizin həyatında növbəti 5 il üçün ölkəyə rəhbərlik edəcək şəxs seçilir və hər bir seçki ölkənin həyatında onun taleyində və tarixində mühüm izlər qoymalıdır. Ümid edirəm ki, bu seçkilərdə Azərbaycan cəmiyyətinin inkişafı, millətimizin öz iradəsini ortaya qoyması baxımından azad, ədalətli, demokratik seçkilərə nail olması baxımından əhəmiyyətli bir hadisə olacaqdır. Lakin təəssüf hissi ilə qeyd etməliyəm ki, artıq bizim seçki qərargahı 6 pres reliz yayıb və bu pres relizlərdə göstərilən hadisələr elə də ürək açan deyil. Bu pres relizlər göstərir ki, seçkilər kütləvi pozuntularla başlayıb, müxtəlif dairələrdən bizim müşahidəçilər, vəkillər, məşvərətçi səslə seçkilər dairələri, məntəqələri müşahidə edən bizim nümayəndələrimiz çoxlu və təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, kütləvi pozuntular haqqında məlumatlar alıb və həmin məlumatlar press relizlərdə öz əksini tapıb. Mən seçkilərə belə start verilməsin sadəcə olaraq gözlənilməz hesab edirəm. Çünki əvvəlki seçkilərdə bir qayda olaraq hakimiyyət saat 5-dən sonra yəni bir növ seçki ajiyataşı keçdikdən sonra saxtakarlığa başlayırdı. Amma bu dəfə bilavasitə seçkilərə start verildiyi saatlardan deməli
saxtakarlıq prosesi kütləvi xarakter almağa başlayır. Bir çox məntəqələrdə bizim müşahidəçiləri və məşvərətli səslə iştirak edənləri dairə və məntəqə komissiyaları buraxmayıblar məntəqələrə. Bu haqda artıq bizdə çoxlu informasiyalar vardır. Bir sıra məntəqələrdə və dairələrdə seçki bülletenləri komissiyalar tərəfindən müşahidəçilərin gözü qarşısında sayılmayıb və qutular müşahidəçilərin gözü qarşısında möhürlənməyibdir. Bunlar çox deməli kəskin qanun pozğunçularıdır. Hesab eləyirəm ki, heç olmasa seçkinin bundan sonraki müddətində bizim bu işə məsul olan dairə komissiyaları və məntəqə komissiyaları öz vəzifə borçlarını vicdanla yerinə yetirməlidirlər və seçki saxtakarlığı, hakimiyyətin mənimsənilməsində iştirak etmək xalqa qarşı törədilən ən böyük cinayətdir. Və mən təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, bir sıra dairələrdə, bir sıra məntəqələrdə ya bilərəkdən, ya bilməyərəkdən çox saylı məntəqə komissiyasının üzvləri, məntəqə komissiyasının sədirləri, dairə komissiyasının üzvləri və sədirləri hakimiyyətin mənimsənilməsi prosesində iştirak edirlər və proses belə davam etsə, 9 oktyabr, yəni bugün keçirilən seçkilərin legitimliyi ciddi şəkildə şübhə altına alınacaq. Canım da, onlar kimi olar? Suallar verilmə səs vermişsiniz? Kimə səs vermişsiniz? Valla, mənə elə gəlir ki, mən bilirəm kimə səs vermişəm, sən ayrılarından sonra. Sorry, for international media in Russian or in English and if you will be... Yüzde kaç oy almayı düşünüyorsunuz? Which politic will you have for neighbor countries like Georgia? Bu günləri seçki günüdür, biz təbliğatla məşğul ola bilmərik və seçicilərin öz iradəsini azad şəkildə ifadə etməsinə təsir göstərə bilmərik. Bugün seçki təbliğatı aparmaq qadağandır və ona görə də mən təəssüf hissi ilə sizin sualınızı cavablandıra bilərəm. Nə qədər oy kanıt qeyd altına alınıyor mu? Yəni sonra kanıt niteliyində kullanılabilecek kanıtlarınız var mı elinizdə? Biz artıq bizim seçki qərargahı seçkilərdə seçkilərə hilə qatılması ilə bağlı 6 press release buraxılıb. Bu bütün ictimaiyyətə yayılıb və internet saytlarında var. İndiyə qədər olan kütləvi hilə prosesi seçkilərin sonuçların şübhə altına almaq üçün yetərlidir. Bugün seçim günüdür və mən bu barədə müxtəlif deməli saytlarda müxtəlif sorğu kampaniyaları keçiriblər. Mən onu təkrar eləmək istəmirəm, çünki bu günləri seçim günüdür və adamların, seçicilərin iradəsini hər hansı formada təsir etmək istəmirəm. Peki, bazı muhalif özəlliklə sahtekarlığın yapılacağı sandıkları belirlediniz. Hatta bunun için internet sitesi de kuruldu bunları tespit etmek için. Bu saat itibariyle o sitenin kapatıldığı da duyuruldu. Bu konuda ne düşünüyorsunuz? Bizim hal-hazırda deməli, bizim seçki qərargahı hal-hazırda çalışır. Press release-lər buraxılır. Press release-lər çeşidli basın orqanlarına çatdırılır və bunların indi nə isə kapatmaqla nə isə yetişmək mümkün deyil. Çünki internet əsridir, internet zamanəsidir və ona görə də hansısa bir internet sitesini kapatmakla saxtakarlığı kapatmak mümkün değil. Извините, а на русском можно для хотя бы своих соседей, для вот из грузинского канала? Я желаю грузинскому народу процветания и развития. У вас более-менее очень демократический выбор был. Мы наблюдали это и желаю, что в Азербайджане тоже была бы свободный, справедливый и демократический. Вы ожидаете, что в Азербайджане пройдут демократические выборы? И надежда на победу. Получили информацию до сих пор, это не дает
основании сказать, что есть демократические люди. Потому что нарушений очень много. У вас есть и массовые. Да, наши пресс-релизы это... Ну, что вы собираетесь делать? Biz seçkide bu boyda işler gördük ve milletimizin iradesini ortaya koyduk. Mənə elə gəlir ki, biz seçkide mənəvi qələbə qazandıq. Yani qatılmadan qələbə olmayacağını da əminlik var idi. Cəmil Bey, mən sizə təqdim kimi alınmasa, hansısa bir yola başlayacaqsınız? Hansısa bir nəticə ürəyiniz istədiyi kimi alınmasa? Söhbət bilirsən, mənim ürəyimin istəyib istəməməsindən getmir. Söhbət qanunlara riayət edilməsindən gedir. Əgər seçki qanunsuz keçiriləcəksə, müzəvi pozuntuluqlarına keçiriləcəksə, Azərbaycan Konstitusiyası və seçki məcəlləsi Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar çərçivəsində əlbəttə bir sıra addımlar atılacaq. Mitingə də çağırırıq. Bəli. Valla o debatlar göstərdi ki, mən özümdən başqa heç kəsi prezident kimi görmürəm. А митинговать собираетесь, если вот нарушений будет очень много и явных? На рамках, Конституции и на рамках избирательного закона, конечно, мы будем. Спасибо. Aldığımız xəbərlər ürəyə çan deyil, aldığımız xəbərlərdə seçkinin kütləvi saxtakarlıqla başlanması haqqında çox ciddi faktlar var. Bu faktlar bizim deməli press-relizlərdə artıq 6 press-reliz buraxılıb, mətbuata yayılıb, müxtəlif informasiya vasitələrinə göndərilib. Həmin press-relizlərdə faktlar məntəqələrlə, dəqiqliklərlə və bu deməli kütləvi saxtakarlığı törədən adamların ad familiyası çəkilməklə deməli öz əksini tapıbdır və mən sadəcə olaraq buna təəssüf edirəm. Seçkidən gözləntimiz millətimizin öz iradəsini ortaya qoymaqdır. Seçkilərin fəallığı mənə elə gəlir ki, normaldır. Amma seçki saxtakarlığı edənlərin fəallığı çox yüksəkdir. Cəmil müəllim, kimin fəaliyyətindən razısınız bu seçkilərdə? Əsasən, razıyam. Belə bir meydan tövə belə bir şey aşkar edilir ki, artıq indidən belə deyilir. İnstagramdan amikaya ki, sorğular aparıblar və son nəticələr yayıblar ki, İlham Əliyev 72% O sorğuların heç birisi yetərli deyil, o sorğuları keçirən təşkilatların sorğu keçirtməyə nə təcrübəsi, nə maliyyə imkanları, nə də adamları yoxdur. Sadəcə olaraq onlar Yeni Azərbaycan Partiyasının, Azərbaycan hakimiyyətinin tərəfdaşlarıdır. Müxtəlif, məsələn, tutalım deyək, bunların biri, mən bilmirəm, burada yəqin ki, APA-nın da nümayəndəsi var. APA agentliyi ilə bağlanmış müqavilədir. Bu şirkətin təxminən 800 min maliyyə vəsaiti var və 9 nəfər işçisi var. Mən bilmirəm ki, 9 nəfər işçisi ilə hansı şirkət normal exit poll keçirə bilər ya yox. Elə bu şirkətin özünün vəziyyəti onun nə üçün buraya dəvət edilməsini açıq aydın şəkildə göstərir. Yeah, can I ask a question in English? How can you guarantee that this election is going to be free and fair? Bizim elə bir təminatımız yoxdur və hesab edirik ki, indiyə qədər əldə etdiyimiz deməli məlumatlar təsdiq edir ki, artıq seçkilər kütləvi saxtakarlıqla başlanmışdır. Bu barədə bizim ofisin press relizlərində istənilən qədər məlumatlar var və mən seçkilərin bu cür kütləvi saxtakarlıqla başlanmasından bir namizəd olaraq təəssüf hissi keçirdirəm. Sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Azərbaycan Tekatoru Bulas Nikabda nevdə olasam izbratıla Tunga Bulgu Bulas'tı İyi etap haftar ya etsa Treti raz Kasbalin Treti raz etap oze Thank you.
Gel kapakam. Gözdür. Yaxşı. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Evden gözdür de, evden gözdür. Deyəm, bax binanın aşağı tərəfinin deyəm. Hə, bəli, bəli, bəli. İndi can gedir. Məhkəmənin qərarı mənə çatdırır. Yox, gəlir burdadır. Qara mıdır? Oraya gittim ben. Oraya gittim. Müşahedesi çalıştı. Hansıdı? 120 saniye. Nisan bu burada. Nisan metrosun yanında olmalı. Taş pazarına kim gitmek istiyorlar? Taş pazarının yanında gidiyorum. 120 saniye. Alın ömrendirin. Allah Allah. Ömrendirin. Allah. İlham Hamiyə xəbər ver. Biləcərini bir nəqədən arasında. Bura gedirik. Hə, gedirik. Gedənlərdən də maşın olanda qalmış. Buyur. Buradayım. Biri verilecek size. Size. Bu ne için? Bu işin içinde lan. Buyur. Sağ ol. Başım burada.